İsmail Şıxlı. Bu ad bizə çox şey deyir. Əsl müəllim, görkəmli alim, istedadlı yazıcı, kişi xarakterli bir insan. Onun bu xarakteri sanki əsərlərinə də hopmuşdu. Yazda dünyaya gəldiyindən əsərlərində bahar abuhavası, Novruz qoxusu duyulurdu. Elə götürək xarakterlər və yüksək mənəvi əxlaqi keyfiyyətlərə malik obrazlar silsiləsi olan Dəli Kür romanını. Yazıcının bu əsəri milli ictimai şuurda dönüşə və özünü dərkə yol açan ədəbi mədəni hadisə hesab olunurdu. İsmail Şıxlı nəsrinə xas olan səciyyəvi cəhətlər, üslub mükəmməlliyi, bədii dilin obrazlığı, daxili aləmin təsvirinin genişliyi və əlvanlığı bu romanda da əsas məziyyəti təşkil edirdi. Xüsusən Əsərində Novruz bayramı yazıcının qələmindən çox incəliklə təsvir olunub. İsmail Şıxlı əsərdə Novruzu qeyd etməyə hazırlaşan bir kəndin bayram təlaşını, həyəcanını ustalıqla qələmə alıb. 1967-ci ildə tamamlanan romanın motivləri əsasında 1969-cu ildə eyni adlı film çəkilir. Senari müəllifi də yazıcının özü olan Dəli Kür filmində Azərbaycan kinosu tarixində ilk dəfə Novruz bayramı yuxarıların icazəsi alınmadan səhnələşdirilir. Həmin səhnə Şamaxının Dədə Günəş kəndində çəkilib. Bu səhnəni isə filmin quruluşçu rejissoru Həsən Seyidzadə təkidlə filmin ssenarisinə daxil etdirib. O, hətta bununla bağlı o zamanlar Cəfər Cabbarlı adına Azərbaycan Film Kinostudiyasının direktoru işləyən, eyni zamanda şəxsi münasibətləri bir qədər sərin olan dahi sənətkar, esseri xalq artisti Adil İskəndərovun yanına gedir və bildirir ki, icazə olsa da, olmasa da həmin səhnəni filmdə ekranlaşdıracaq. Adil İskəndərovun Seyidzadənin bu cəsarətindən xoşu gələrək, get, ürəyin necə istəyir, çək, lazım gəlsə, yuxarılarla da danışmaq mənim boynuma deyir və beləliklə, Azərbaycan kino tarixində ilk dəfə Novruz bayramı Dəli Kür filmində ekranlaşdırılır. Bu nə deməkdir, uşaqlar? Bu o deməkdir ki, əgər pişik bıraqdın əlindən, götür kəpişi, vur kəllətə. Bugünədək həmin səhnə filmin ən maraqlı və gözəl anlarından biri kimi yaşayır.